Ağzəbədi rayonunda polis əməkdaşları tərəfindən külli miqdarda narkotik vasitə götürülərək dövriyyədən çıxarılıb. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun Afşar kəndi ərazisində kənd sakini Vahid Baxşəliyev saxlanılıb. Axtarış tədbirləri nəticəsində Vahid Sifayət oğlu Baxşəliyevin üzərindən bir kibrit qutusunda qurudulmuş marixuana aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq Vahid Baxşəliyevin yaşadığı mənzildən 7 kiloqrama yaxın qurudulmuş marixuana aşkar edilərək götürülüb. Ağzəbədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən Vahid Baxşəliyev saxlanılaraq rayon polis şöbəsinə gətirilmiş və onun üzərinə baxış keçirilərkən üzərindən bir kibrit qutusunda 1,168 qram qurudulmuş marixuana aşkar edilərək götürülmüşdür. Tədbirlərin davamı olaraq rayon polis şöbəsinin əməkdaşları tərəfindən Vahid Baxşəliyevin yaşadığı Afşar kəndində yerləşən fərdi yaşayış evinə baxış keçirilmiş və onun yaşadığı evdən də 7 kiloqrama yaxın küllü miqdarda narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülmüşdür. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır. Elvin Qudratov, Şamxal Cəliloğlu, Loğman İsmayılov, Dünya TV.